haqqında. Variantla işləməyi bacarın. Əgər variantla işləməyi bacarmazsan, bütün variant, bütün sən, misalın bütün verilmiş tapşırıqlar gəl hamısını çörəsən onluq say sisteminə. A variantla işləyəndən sonra tap batırıb cavabı çıxır. Cavab qalır ortada. Bilirsən ki nədir? 31-ci sual. Yəni burada konkret olaraq nə etməlisən? Hər birini çörməlisən ikili say sisteminə. Yəni 17-ni çörməlisən ikili say sisteminə. 8 dəfə qalıq 1, 4 dəfə qalıq 0, 2 dəfə qalıq 0, 1 dəfə qalıq 0. Və qabağını ürəyin nə qədərsə 0 əlavə elə. Heç fərqi yoxdur. Fikir verin. Görsən, bununla qutardı. Sonra 33-ü çevirirəm 2-li say sisteminə. 16 qalıq 1, 8 qalıq 0, 4 qalıq 0, 2 qalıq 0, 1 qalıq 0. Fikir verin. Qabağını üstünə qədər 0 əlavə elə. Təbii ki, səsdətin də cavabı bu olacaq. Ona görə cavab yeməndir. Sonra 32-ci sual. Bəli, 16-lıq say sisteminə verilmiş bu ədəd çörmək lazım 8-ci say sisteminə. İlk öncə nə edirik? Bunun hər birini çörürük 2-ci say sisteminə. Biri yazırıq 0, 0, 0, 1, 4 bit eləmək üçün. O biri 0 yazıram 0, 0, 0, 0. O biri 1 yazıram 0, 0, 0, 1. O biri 0 yazıram 0, 0, 0, 0. O biri 1 yazıram 0, 0, 0, 1. Harada? 2-ci say sisteminə. Bəli, bunu 8-ə çörmək üçün nə edəcəm? Qəşək buradan 3-ü sayıracam belə. Bax, 3-ü sayıracam. 3-ü sayıracam. Nə eləyəcək? Alacaq 2, 0, 0, 4, 0, 1. Harada 8-ci say sistemində cavab edir B məndə. Rum rəqəmləri, Rum ədədini onluq say sistemini ifadə edin. Deməli, burada DS nəyə göstərir? 600-ü. Bəs LXXX nəyə göstərir? 80-dir. Bəs bu nəyə göstərir? 7-ni. Bəli, bunları toplayanda eləyəcək nə? Eləyəcək 687, cavab eləyəcək B məndə. Aşağıdakılardan hansı doğrudur? Deyir ki, hər bir say sistemində verilmiş ədədlərin həcmi eynidir. Xeyr, hər bir say sistemində ədədlərin həcmi müxtəlif olur. Məsələn, bir rəqəmini götürürəm. Bir rəqəmi hər say sistemində ayrı-ayrı həcmə malikdir. Say sistemlər arasında keçiddə mütləq onluq say sistemindən istifadə edilməlidir. Xeyr, 8 ilə 16 arasında mən heç vaxt onluqdan istifadə eləmirəm. Ancaq ikilidən istifadə edirəm. İkili say sistemində verilmiş bir ədədi bütün say sistemlərində eyni həcmi malik deyil. İkilik say sistemində verilmiş bir ədədi bütün say sistemlərində eyni həcmə malik deyil. A, bu da düzdür. Bax, deyib məndə düzdür. Yəni, ikilik say sistemində verilmiş bir ədədən hansı say sistemə keçirdiləndə həcmləri dəyişir. Eyni həcmə malik deyil. 8-ci say sisteminin hər bir simvolu 4 bit həcmə malikdir. Xeyr, 3 bit həcmə malikdir. Rəqəmlərin ifadə etdiyi say sistemindən asılı olaraq həcmləri dəyişir. Düzdür. Burada iki dənə doğru cavab var. S ilə D. İkilik say sistemində verilmiş bir ədədi bütün say sistemlərində eyni həcmə malik deyil. Düzdür. Müxtəlif say sistemlərində müxtəlif həcmə malikdir. Ona görə burada deməli S bənd də doğrudur, D bənd də doğrudur. İki dənə variant doğrudur burada. Ona görə cavab S ilə D. Y bəndində də burada 3 put idi. Mən dəyişib bunu 4 put eləmişəm, amma S, D bəndi qalıb da burada. Yəni S ilə D ikisi də doğrudur. Sonra bu da çox sadə sualdır. Məsələnin şərtində deyir ki, bərabərin sol tərəfində verilmiş ədədlərin hasili onluq say sistemindədir. Yəni, 4-ü 4-ə varanda nə eləyəcək? 16. Amma bərabərin sağ tərəfində ədəd hansı say sistemində verildiyi bilinmir. Aydın oldu. 4-ü 4-ə varanda nə eləyəcək? 16 bərabərdir. 1, 0, 0, 0. Ətəyində nə? Ətəyində x. Bax, bunun üzərində 0, 1, 2, 3, 4 yazırıq. Bu nə edir? X üstü 4 bərabərdir 16-ya. X də bərabər 2-yə. Deməli, bu ifadə verilib ikili say sistemində. Nə bilim, S bəndinə baxaq burada. 3, 4, 12-dir. 12 bərabərdir 22 ətəyində 2. Buna 0, 1 yazanda alınır 2 qüsusda gəlinsin 2 bərabərdir 12-yə. X də bərabərdir 5-ə. Aydın oldu. Deməli, S bəndi 5-li say sistemində. Bu da ikili say sistemində. Yəni, bax, fikir verin. Hüçünü. Mən ikisini hesabladım. Hə, baxıram variantlara. Görün, bu var. A bəndi 2-li, S bəndi 5-li var. A bəndi 2-li, S bəndi 5-li var. Yalnız S bəndindədir. Görsən, və cavab C bəndi. Yəni, bax, qayda belədir. Bərabərin sol tərəfi 16-lıq say sistemindədir, onluq say sistemində hasillər. Sağ tərəfə hansı say sistemə verildiyin özün tapmalısan. Qüvvəti.